Ey xocallar, sizi qınamıram ay uşallar, sizi qınamıram ay laçınlılar, sizin başınızda ildırım çaxdı, sizin başınızda duman oynadı, millətin dağ boyda dərdinə oynayanlar oynadı. Mən qurban görmüşdüm qoçdan, quzudan. Mən qurban görmüşdüm qoyun qurbanı, bir belə milləti, bir belə xalqı, gör kimlər elədi oyun qurbanı. Ay Şuşa, yaralı canına qurban. Ağlama ay laçın qoyun qurbanı. Vaxtında yumasaq günahımızı, görüş atlayacaq pir babalarımız, Sultan bəy laçında qiyam qaldıracaq, o miskin başımızı əzmək üçün pənah xan. Şuşanın qalası boyda qaya uçuracaq, daş yaddıracaq. Yerin ağırlığı, göyün qubbəsi, sıxıb xıncım xıncım əzəcək bizi, çox əllər tutacaq çox yaxalardan, ruhlar addım addım gəzəcək bizi. Ruhlar deməyəcək ki, günah kimdədir, həkimdə, artistdə, ya şairdədir. Ruhlar deyəcək ki, dünyanın bu düz vaxtı, bu yer üzündə Xocalı adlanan qırğın olursa. Qocaları çöllərdə pələsən görüb, cavanlar yollarda yorğun olursa. Bir vətən övladı, bir vətən qızı düşmənlər əlində əsir düşübsə. Bir məğrur dədəni kimsəsiz görüb, bir qədər üstünə kəkələnirsə. Deyəyim o binnətin vətəndaşları, yersiz üstündə yarab gəzdirə, artıqdır başında papab gəzdirə. Allah, Allah görünməmiş möcüzə göstər. Qaldır bir anlığa xanı məzardan, ölü inəndirini üz-üzə göstər, qalsın yatanın canı məzardan. Bu ixtiyar vaxtında, qoca yaşında, qəlyan damağında, papaq başında qoy görsün Şuşası nə günə düşür. Bu ellər ziyarı nə günə düşür.